Продолжается розыск хозяина солдатской фляжки, найденной следопытами школы номер 5, поселка Стрелка в Краснодарском крае. Мы получили фотографии, на ней выцарапано Тамань, Дегтярь, Баку, Б-шоссе, дом 101, квартира 22. Неизвестные солдаты, живые и мертвые. Юные следопыты продолжают разыскивать имена и судьбы, ищут узы, соединяющие в неразделимую череду прошлое, настоящее и будущее. У бывшего разведчика Мирзабата Сеидова тоже есть югославские воспоминания. Когда война началась, мне было всего 17 лет. Окончил медицинский техникум, и меня в августе месяце забрали в действующую армию. Попал в Севастополь, воевал до конца. А потом я в рядах народно-освободительной войны Югославии, в партизанских отрядах, воевал против фашистской Германии. Es jede alles vorüber, es jede was vorbei. Nach jedem Dezember kommt wieder ans Mai. Es jede alles vorüber, es jede alles vorbei. Mein Mann ist im Russland, sein Bett ist frei. Mein Erb Russland, da drum Krawatte boştu. Mann. Память войны – это и обелиски павшим героям, и отцовские ордена, и фронтовые треугольнички, стершиеся по краям, совсем пожелтевшие. Война, она такой вдавила след и стольких наземь положила, что 20 лет и 30 лет живым не верится, что живы. А к мертвым, выправив билет, все едет кто-нибудь из близких, и время добавляя в списки, еще кого-то, кого нет, и ставит обелиски. Словения меня очень любили. Моим фаалиятам угодно орденлер медалар верди. Фахри адлар верди, паштан адлар верди. Külli millete dost verdi мене. Esas bu. Küllü millere dostlar, döyüş dostları, əhali, məni tanıyanlar, küllü millərdə, mehriban insanlar, bax bunları mənə verdi. Danış gəlir, indi hamı dəyişibdir. Kim daya bu, necə bu günə qalıbdır? Hamısı dəyişdi, hamısı qocalıqdır, bax, çox tanış gəlir. Без объявления войны германские войска напали на нашу страну. Almanlar gəldilər, tünellərin qabağını kəsdilər əllərində avtomat. Bağırırlar ki, Raus, Raus, Händehoch, Raus. Məndə də komsomol biletim cibimdə idi. Bu əlim sarıqlıdır, başım sarıqlıdır. Dişimlə onu diddim, şəkilimi də cırdım. Demək, tünelin içində, necə biz otaqda uzatmamışıq o, sileniyyədirlər. Onun altına attım ki, bunlar tapsa, o su gülləliyirlər də. Komsomoldur, partiyalıdır, bir də Yahudi gülləliyirlər, komisar bunları. Bir-bir çıxartdılar bizi, oturdurdular. İndi getdilər, o biri tünel ştabdır.
Oradan bağırır, Raus, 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 Hände hoch. Komandir, Kuban kazaklarına indi. En küreş, bir karate, interesinde olan idi. Bu çan kimi elini kaldırdı, oturdu da. Komisar dersen bilmem, ya Rusur ya hol yardımda dök. Sarı yazıyla iki kişiydi. Ne kadar çığlık ellerini kaldı kaldırmadı. Dırırt gözünü kapatıp onu vurdular. Bir deste Almanlar, içinde de bir molla abalı zattı. Hamısı görüşü de molladı. Ne yiyir? Aşağıda bir afiser dayanır, bakır sifatına. Oba, Yahudular, Yahudu evvelde Müslümanlar da güller ilerdi. Hoşuna gelmedi, bunu belirleyir, sen bu ana keş, öbürüne de bu ana keş. Bu ana keş diyen, o anda saldatlar da güller ilerdi. Aya, bu ne işti? Ben bir tane de Balakhan'dan bir oğlan vardı, Noğruz adına, Karabala değildik. Karayaz oğlanıydı. Biz de Azerbaycan'da bir desteğiyle gidildik. Aya, neymiş? Ben tez cümdüm buradan. Sıradan çıktım, cümdüm bu tarafa. Molla mı, molla mı çağırıram? Molla mı, molla mı? Ne mesela, ben sizden alamaz. Almanca tanışmaya korkarım diyecek Yahudu'da. Molla mı, molla mı, biz mi Muhammedeniz, Muhammedeniz, Azerbaycanlıyız, molla mı, bize kulak at, molla mı? Ha, tez prova direktler. Ha, madenler, ondan sen bu tarafa geç. Dedim, yok, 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 orada bizim işçiler var. Yürüdüm, geldim, bir uşaklarını döşüne döye, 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 bunları hılas ederdim. Bir yerde sakladılar, əsrlərin daşlıq yerdə oturdurdular. Belə bir dağ beldi, nemesləri də qalifkarlardı. Ya inisisi, hamısı kollarını belə çərməyir, kimisi də səs durur orada. Oradan bizə tamaşırıb, ha-ha-ha gülürlər. Biri qaydı, mənim də başım sarıqlıdır, qara saçlarım var, belə tökülür, qolumdursa. Baxa bir, du, kom, hayır, kom, hayır, kom, kom, du, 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 kom, kom. Kom, hamı birbirine bakıyor, kim kimi çağırır. Axırda belli oldu ki, məni çağırır. Ha. Bir prevoçu çağırdı. Qorxuram nemesi danışmağa, deyəcək Yahuduzdan. Yahuduların Avropa dilidir, İdiş. Oğlum, mən başa sürəm. Ki, dedim ki, mən Azərbaycanlıyam, müsəlmanam, Bakılıyam. Bomba o zaman açıb yaralanmışam. Onu deyir. Hə, o. Dedi. Bak, az kalmışlar ki orada da güvenleyebilirler de. Thank you.
Bu lagere gelenler tebliğ edilir ki hamınızı da bizimler gelin gidiş. Burada ölüp kırılmaktansa bütün yaranın içinde acılıktan. O şun bizi konsolosluk gibi yapardılar. Bir çay keçirdi, çayın içinde tongal kaladılar. Hamımız paltalarımızı silkeleyip pitleri kırmaktan ötürü kırdırdık. Sonra bir araba gelip, arabada da Livni kalbasa getiripler, çörek getiripler. Hamımıza yediler, gözümüze ışık geldi de saat. Çörek yemektiler, enerjidir. Çimizdiler, paltarı hamımız yayın içsizdiler. Pütürlüğünden sonra suya saldık, serdik, biraz kuruyan kimi yedi, yarı yaş. Giyindik, inip piyada gelirik, araba da kalakla gelir, içinde yemek var. Aparanlar da bize Azerbaycanlılardı. Gittik Pirilük şehrine çıktık. Orada demek lagerdir, religiyondu. Bizi saldılar o legiyonu. Ne oldu ki, Sovyet ordusu hücum elədi, Mirgorod'dan bizi köçürdülər. Biz getirdik Germaniya. Orada bir şehir var, Strand deyilən, azca Karadok'tu. Ora. Bütün legionerlere meşgul geçirdiler. Nastıpa nastıda yaşamadı. Mehdi orada deməli, o adam, o ki, Novruz kişi gibi MMR gelmişti, demişti, artist, sənətli. Orada bir operadan bir sene düzelttiler. Onun rəssamlarını da Mehdi elədi. Bu orada oxudu, səsi var idi kişinin. Sonra bir radio təşkil edildiler. Orada bir həkimli Cavad deyilən, o orada Sovetlərin əleyhinə çıxışda bulundu. Bolşeviklərin əleyhinə. Qəzet buraxırlardı, Latın əlifbası ilə. Həmin qəzetdə Mehdi bir küfür şeyi də yazmışdı. Gəncəli bir Şıx Zamanov var idi. O da türkçə, azərbaycanca belə, nemetçə belə bir danışıq kitabçası da çap elətdirmişdi. Bizi gətirdilər dəstə-dəstə Berlini gəzdirməyə. Thank you.
Ömür geçti, gün geçti. Demesiz ne vla gelecimekti. Bak benim özüm yazmışam hazırdı. İtalya'da İngiliz Hazretkası Mussolini uğradılar. Apar'da Aralık Denizi'nde bir adaya. İtalyan ordusunda perempuzanlık oldu. Bir hissesi partilerine kaçtı, bir hissesi evlerine kaçtı. Bir hissesi Alman koşunları esir tuttular. Lagerler yapardılar. O vakumu doldurmaktan ötürü bu legionerleri Yugoslavya, İtalya gönderdiler ki partilerle vuruşmaya. Onda bizim legionu da gönderdiler Şimali İtalya, Udine şehrine. Ondan sonra diviziye geçti Slovenya, Ljubljana şehrine. Ljubljana şehrine diviziye durandan sonra oradan tezlerinden kayıttılar Trieste. Ben gördüm ki yollara, divarın dibine her yere yazdılar. Jivel Stalin, Jivel Tito, Jivel Komünizm. Ciddi de parça muharibəsi gelir. Deməli bunu təşkil edib, əhalini məcbur sildirirlər. Səhər duranda görürlər, gene de yaxıblar. Deməli bütün xalq vuruşurdu. Yugoslavya Kompartiya rəhbəri idi Broz Tito. Silahlı mübarizəyə çağırdı əhalini. Başladılar, atriyadlar kompartiya yerlərdə çox fəal işlədi. Gizli təşkilatlar yaratdılar. Demə, onlar bilirdilər ki, biz Sovet vətəndaşlarıyıq, əsirdən gətirib bizi silahlandırdılar ki, bunlarla vuruşaq. Əhaliyə, xüsusən gənclər təşkilatına, o mladinə deyirlər, gənclər təşkilatına ki, onlarla tanışlıq edin, yaxınlıq edin. Ondan sonra başa salın bizim mübarizəmizi, qoyun keçdilər bizim sərəmizə. Bunu onlar təşkil etmişlər. Mən də bunlarla tanış oldum. Günlərin bir günü hazırlaşmışdıq keçməyə. Moment axtarırdıq. Bir də öldüm, meyti gəldi, bizim lagerə çıxdı. Demirəm, meyti ilə Mirgorodda tanış idik. Aradan apardı, nemis getdi. Ay, bu nədir? Yefreytir forması, Winkel belə qolunda, Yefreytir. Tapancalı, bir oldu da. Mən də gətirdilər bura. Haradasa Azərbaycan polkunda Abteilung 1C, yəni ki, 1C şöbəsində. Nədir bu? Adı propagandalı, xəstə kontrazvetkasıdır, polkun. Burada kimdir? Cavad Həkimli də oradadır. Mühkiyə söylədim ki, biz hazırıq, parçalara tərəf keçəcək. Bir gördüm, mühki gəldi iki nəfərlə. Biri bu Cavad, bir də Əsəd Qurbanov. Mehdini, bunları üçünü də keçirdim, getdilər Partizanlığa. Bu olubdur 44-cü il, 7 fevralda. Vor der Kaserne, vor den großen Tor steht eine Laterne, steht davon vor der Kaserne, vor der großen Tür steht eine Laterne, steht davon. Wie einst Lili Marlen, wie einst Lili Marlen. Thank you.
yerler yer yaparlar. Ona göre tez uçakları geçirmeye başladım. Komanda verdim ki yığılın gelin. 20 nefer yığıldı geldi, başladım ben. Necə danışmıştım partizanlarla. Tehlike o demir yolunu keçəndeydi. Demir yoluna gelende değil mi? Bunlar gelip bir düzülürler yollarda. Komanda dedi, stoy gudoy de. Dedim, İvan, Ruski, Kater İvan, demek siz Çorni. Yani dünen gördüğümüz adam. Ha. Ruski İvan, ne yapıyor? Aslanım çakır. Sen ileri gel göre, sen mi? Onlar gözlesinler. Geldin, ha. Burada gittik, orada Ritman Tabur kent var. Onlar önce akşamdı. Bir tane pivoy var orada. Orada bu akordeon getirdiler. Çalmağa, pive içmek, şarap içmek, pabratim olmak, Volga Volga mahnısını okumak. Biz Rus geliydik de orada. Ondan sonra da hareket ederek gittik. Kende. Kende gittik, gittik kaldık kentte. Bu işi 14'ü fevraldı. Menş, İbrah Hakan'ın dövüşür. Ich spreche perfekt Deutsch. İbrah Hakan'ın dövüşür. Bitti. Beni tutanda zengiledi mayor mesela. Tez gel bir herif tapmışıq İtalyanca perifat ile giren. Ben başladım düşünmeye derinden. Ben İtalyanca yaxşı bilmirəm baxı. Pasportda İtalyanı, Milic Mario İtalyanı, yer adam. Ne olacak? Bir de gördüm, bir 5-6 dakikadan sonra bir tane uzun boylu, hiss olunur ki Almandı. Qara paltoda, kapıra çıkıp adamın içeri koyanda, ben dedim, Herr Mayor, İbrah Hakan'ın dölmüşür, İşbrek'e perfekt döyük. Ona dedik, git. Orada bile bir glagol var, feil var. Up, how? How up? Çık git. O ağzını açsa, hocam başlayacak derse, ve sen İtalyan diyorsan, ne tabi burada yaşıyorsan İtalyan dilini bilmişsen, bilsen mi? Allah Teala kömüyledi.
Ulduzlar dağılır, uzakta laylar. Yine öz yerinde yuvarlanır ay. Fakat ne celal, ne de ki humar. Ne ömrü acıyır, ne yaşa dünya. Yoruldum.